Ayı fə qarışqanın mağlını. Ayı bulaqdan doyuncə su içib bir kənarda oturdu. Donquldanıp dedi: "Ay canım, nə yeyim?" Birdən balaca bir qarışqı görüb sevindi. "Hə, səni yeyəcəm." Qarışqı qorxdu. Tez yarpağın arasında gizləndi. Ayı yarpağı qaldırıb qarışqanı götürdü. Qarışqı soruşdu: "Məni nə üçün yemək istəyirsən? Sənin də bütün ailəni də yeyəcəm." Siz gedib bulaqdan su içirsiz. Belə getsə bulağın suyu quruyar, mənə qalmaz. Sizin nəslinizi kəsmək lazımdır. Qarışqa yalvardı. Dayandayan, dayan, gör nə deyirəm, məni burax, axırıncı dəfə qardaşlarıma su aparım, sonra qaydaram. Yeyirsən. Sən gedib qaydana qədər dözə bilmərəm, elə indi yeyici. Yemə, yemə. Bunun əvəzində sənə dəyərli məsləhət verərəm. Ayı qarışqana ağzına qoyub utdu. Qarışqalar çox gözlədilər. Suda olunca gedən qara qarışqa qayıtmadı. Balaca cığırla təpəyə qalxıb yola baxdılar. Bəs bizim qardaşımız niyə gəlib çıxmadı? Bəlkə batıb? Yox, onu ayı yeyib, deyə qarğa qarışqalara xəbər verdi. Bütün qarışqalar ayının mağarası tərəfə getdilər. Mağaranın ağzında yeri altdan qazmağa başladılar. Köstəbək böyrdən çıxıb dedi: "Siz nəyinizsiz? Ayı üçün quyu qazırıq." Məndə sükümə eləyərəm. Keçən il iki balamı yib ondan intiqam almaq üçün fürsət axtarırdım. Qarışıqlar və köstəbəy 3 gün 3 gecə yeri qazmağa başladılar. Ayınsa bundan xəbəri yox idi. Bir gün ayı kifikök öz mağarasına qayıtdı. Gecə idi. Ayı ay işığında oynamğa başladı. O qədər atlıb düşdü ki, quyunun üstündəki torpaq davam gətirməyib dağıldı. Ayı qıbultu ilə quyunun dibinə düşdü. Qarışıqlar aytdan belə intiqam aldılar.